Fariz Həsəoğlu Şirinov, Azərbaycan Respublikasının şəhidi. O, 1972-ci il sentyabrın 27-sində Bərdə rayonunun Qazaqlar kəndində anadan olub. Subay idi. Fariz 1991-1992-ci illər ərzində Sovet ordusunun tərkibində Gürcüstan Respublikasında xidmət keçib. Azərbaycan Sovet hökumətinin tərkibindən çıxdıqdan sonra Fariz Şirinov vətənin dar günündə yeni yaranan milli ordu sıralarına çağırıldı. Hərbi xidmət zamanı əldə etdiyi hərbi biliklər sayəsində kifayət qədər təcrübə toplayan Fariz Şirinov Ağdam Kəlbəcər uğrunda gedən döyüşlərdə xüsusi şücaət göstərir. İlk xidmət günlərindən döyüş bacarığına görə zabit və əskər yoldaşları tərəfindən rəğbətlə qarşılanır. Yalnız həyatın acı taleyi Farizdən də yan keçmədi. 1994-cü ilin fevral ayının 14-də Kəlbəcər rayonunun Yanışaq kəndinin Buzlaq adlandırılan ərazisində ağır döyüşlər zamanı itkin düşüb. Digər yoldaşlarının dediyinə görə, həmən vaxtdan sonra Farizdən heç bir məlumat ala bilməyiblər. Hal-hazırda da ailəsinin sözlərinə əsasən, Fariz Şirinov barəsində heç bir rəsmi məlumat yoxdur. Deyirdi, qorxmurdu. Deyirdi, erməni kimdir ki, mən ondan qorxam. Kuşu gözündən vururdu, ov tüvəngi ilə kuşu gözündən vururdu. Deyirdi, mən qorxmuram ki, erməni gülləsi madər. Fariz Şirinov digər uşaqlardan səmimiyyəti ilə fərqlənirdi. O nizam intizamı ilə nəinki döyütçü yoldaşlarının, eyni zamanda məktəbdə müəllim və şagirdlər tərəfindən də sevilirdi. Fariz olduqca səmimi bir oğlan idi. Mehriban idi. Yəni, böyükdən tutmuş kiçiyə kimi, müəllimdən şagird yoldaşlarına qədər. Hamı ilə səmimi olan, dərslərinə hazırlıqlı. Yəni, belə deyək ki, öz ciddiyyəti ilə seçilən, dostları arasında, dostlarına qarşı münasibətdə olduqca, deməli, sadiq olan bir insan idi. Və təbii ki, müharibə gedirdi. O müharibənin ağırlığını hamı çəkirdi. İstəyir ön cəhbi olsun, istəyir arxa cəhbi olsun. Çünki müharibə gedən vaxtı biz Qarabağlıyıq və Qarabağ ərazisində atılan topların səsindən evlər sirkələnir, sanki zəlzələ olurdu. Onun da bir sinifdə oxumuşu Farizinə. Heç mən bildiyim o Farizin xəsiyyətini, o heç evdə bəlkə də onlar bilmirdi, ona tərif uşağım oldu. Farizinə çox yoldaşlığımız olubdu. Məktəb vaxtları, yaxşı oğlan idi. Yoldaşlığımız el az şeydir, orta məktəb vaxtları onun nadinci idi. İndi adını anası deyir, amma Fariz çox nadinci idi. Müəllim sadı yanında da həmişə nadişliyi olurdu, seçilirdi. O mana sirdaş olur. Qardaşdan da çox sirdaş olur, yoldaş olur belə. Yəni, daimi sirrini mənlə bölübdü, amma döyüş haqqında heç vaxt danışmadı. Fariz Şirinov qorxmaz və məharətli olduğunu bir daha sübut etmişdi. Çünki ağır döyüşlərin birində düşmənin mühasirəsində olarkən, o tək özünü deyil, eyni zamanda onunla çiyin-çiyinə vuruşan döyütçü yoldaşlarının xilası üçün də çalışmışdır. Elə həmən döyüşdə Farizin cəsarəti sayəsində düşmənin mühasirəsindən azad olmağa müvəffəq olublar. Onun bu cür ürəkli və cəsarətli bir əskər olmasına komandirlər də şübhə etmirdi. Fariz də onların ehtimadını hər zaman doğruldurdu. Hər bircə dəfə onu danışdı, pənat danışırdı, çörək yeyirdilər. Dedi ki, 12 gün mühasirədə qaldıq, Ağdam zonasında yuxarıda. Meşədə dedi, 12 gün mühasirədə qaldıq. Fariz qalmışdı uşaqları ilə, 12-15 uşağın üstünə qoymuşlar onu. Böyükəli yerim, komandir yerləymiş, nə qayırmış, bilmirəm orası. Onu da dedi ki, Qanat danışdı ki, böyüyümüz dedi ki, üstümüzdə duran dedi ki, əgər Şirinov oradadırsa, qorxmayın, o uşağı sağ-salama çıxardıb gətirəcəm mühasirədən. 12 gündən sonra deyir, burada gördük ki, indi nətər olmuşdu, necə olmuşdu, dağdan, yuxarıda səs-küy gələ-gələ deməz. Səsləri gəlir ki, bizik, öz uşaqlarımıza çağırıb deyirlər ki, ateş açmayın, bizik. Lənkəstərik, heylə gəldilər deyib. 12 gün o uşağı mühasirədə saxlamışdı, qoymamışdı o uşaqların birinə bir şey olub.
ağaç qalığı deyir, soyuq yeyirdik. Ağacın kötüyündən su içirdik. Yağış yağırdı, orada ortasında su olurdu. Onu qabaqcan mən içirdim. Kibirdən zəhərli olar, uşaqlara heç nə olmasın. Görürdülər, mənə heç nə olmadı, uşaqlar da alıb içirdilər. Mənim komandirim yer ayasa durdu. Mən çağırdı ki, Kəlbəcərə hücum olmalıdır. Meydan çay əməliyyatı. Yəni, əmrim A verdi, mən də öz əskərlərimə verdim. Elə həmən vaxt Fariz Şirinovun iştirakı ilə milli ordumuzun şücayəti sayəsində meydançay əməliyyatını uğurla həyata keçirmişdilər. Fariz, onda hansı ki, mən seçmə şoxları seçmişdim, Fariz də həmən şoxların içində idi. Mənlə bərabər 86 nəfər biz meydançay əməliyyatına girdik. Meydançay əməliyyatı çox uğurlu alındı. Orada olmasa olmasa bəlkə də bir 200 dənə erməni məhv olundu. Bizim komandir brigada vardı, Rəfiyev. Rəfiyevin özü, mən kitabda oxuyuram, orada yadır ki, mən meydançaya əməliyyatından sonra meydançaya gəldim. Mən erməni meyitlərin üstündən öz maşınımdan keçə bilmədim. Yəni biz 86 nəfərlə elə bir əməliyyat apardıq. Fariz orada həll edən böyük bir qəhrəmanlıq göstərdi. Vətən fədaisi ilk olaraq Ağdam uğrunda gedən döyüşlərdə iştirak edib və bir müddət sonra rəsmi göstəriş olaraq Kəlbəcər rayonuna göndərilir. Ancaq amansız tali 1994-cü ilin fevral ayının 14-də onun həyatına kölgə salır. Televizorda, radioda qulaq astıq ki, bəs uşaqlar darmadağın eləyiblər, əsir götürüblərin götürüblər, öldürdüklərin döldürüblər. Bərdənin icra başçısı. Kişi uzun müddət mexanik zad işləmişdi, tanıyırdı. Azay müəllimin vaxtı idi, onda soldatların böyükəliyini eləyən dedilər, odur. Kişi deyir ki, uşağımı görmək istəyirəm, mən bunu 2 aydır görmürəm. Gəldim, bir dəfə də qaytardılar. Ondan da qabaq elə uşağı tipmiş, heç kim xəbər verməmişdi. Uşaqlara deyir ki, filan yerdə döyüş olur. Qajıyıq ora. Ki, deyir, mən də gedirəm, uşağımı axtaracaq. Qoymamışdı. Gələndə danışdı ki, yoxdur uşaqlar. Axtardıq, tapadıq. Uşaqların içində yox idi. Şatır uşaqlar da heç nə demədi. Görənlər də deməmişdi. Torpaq uğrunda canından keçənlər, özlərini fəda edənlər ölmürlər. Onlar əbədi olaraq yaşayırlar. Bu fikrə qatılan oğullarımızdan biri də şəhidimizin qardaşıdır. Ehtiyac olacağı təqdirdə hər zaman torpaqlarımızın azadlığı uğrunda vətənin müdafiəsinə qalxmağa hazır olduğunu bildirdi. Mənim özümdə o istər əzəldən olub, gələ də var. Bu saat səfərbərlik olunsa, döyüşə çağırış olunsa, yığılsa, ən öndə getməyə mən hazırım. Ən öndə getməyə. Həm torpaqlarımızı almağa, həm tökülən qanlarımızı almağa. Çünki bugün getməyə mən hazıram. Bütün vətən oğullarının hamısına da tövsiyə edirəm ki, torpaq, Qarabağ torpağı bizimdir, bizim olub, bizim də olacaq. Qanımız bahasına, canımız bahasına olsa da, geç-tez bizim olub, bizim də olacaq. Bütün cavanlara da mən onu arzulayıram ki, həmişə vətəni sevsinlər, vətəni, torpağı. Qorumasan, o vətən torpaq deyil. Torpaq olma deyil, ölən başda vətən. Bizlər də Fariz Şirinova və onun kimi vətən uğrunda həlak olanlara Allahdan rəhmət diləyir, onlarla hər zaman qürur duyuruq. Zaman su kimi axıb keçsə də, xatirələrini özü ilə yuyub apara bilmir. Keçmiş xatirələrdən biri də orta məktəb illəridir. Yadındadır mı? 1978-ci il.
Həmin ili biz birinci sinifə qədəm qoyurduq. Bax, gördüyün o məktəbdir. Yəqin ki, xatırladın. Bəs həmin illəri necə? Bəlkə də heç xatırlamırsan. Yox, yaxşı xatırlayırsan. Çünki nələr yaddaşdan silinsə də, orta məktəb illəri heç vaxt yaddan çıxan deyil axı. Ona görə ki, hər günü bir xatirədir. Faris, yadındadırmı? Sən məktəbə çox bağlı bir insan idin. Elə bu səbəbdən də hər dəfə evə gec gəlirdin. Ailə üzvlərin nahar etmək üçün səni həmişə süfrə başında gözləyirdilər. Bəs indi niyə gözlədirsən? İndiki məktəbdə deyilsən. Bax, yenə də hər kəs süfrə başındadır. Amma bir tək sən yoxsan. Bəlkə bir qədər də qədim Nüşabə yurdu olan Bərdə şəhərindən bəhs edim. Axı bu şəhərdən çıxdığın zamandan artıq illər ötüb. Yəqin ki, çox dəyişib. Necədir? Xoşuna gəlirmi? Hə, Bərdə çox dəyişib. Necə də gözəlləşibdir. Zamana nəzər salsaq, heç də az müddət deyil doğma yurdunu və bizləri yoxlamadığın illər. Uzun vaxt keçməsinə baxmayaraq, həqiqətən bu illər ömrümüzdən su kimi axıb keçdi. Yalnız bir reallıq var ki, həmin illər su olub axsa da sənin yoxluğunu qəlbimizdən yuyub aparmağa güc çatmadı. Faris, biz yenə də səni gözləyirik.